Summit və ona qədərki dinamika göstərdi ki, Rusiya Amerikan siyasətinin dəyişikliklərindən asılıdır, lakin özünün müqavimətini də qorumaqdadır. Bu sözləri Rusiyalı politoloq Dmitri Mikhailichenko Putin-Biden görüşünü şərh edərkən deyib. Stat. Putin Rusiyası Joe Biden və Kamala Harris administrasiyası üçün uzunvədəli rəqibdən daha çox təhdiddir. Strateji rəqibi seçindi. Biden seçkiləri anti-Rusiya ritorikası hesabına qazanıb. Bu dövr daxili siyasət Donald Trump üzərində qələbə üçün lazım idi. Lakin Rusiya ilə münasibətlərə ciddi zərbə vurdu. İndi isə bu münasibətlərin bərpasının zamanı çatdı. Demokratlar və Vladimir Putini sevməyən ex-prezident Barack Obama Rusiyaya anidən hücum etməyi gözə ala bilməzlər. Çünki belə addım Rusiya-Çin ittifaqının güclənməsi üçün bir platforma yaradır. Və bu, Amerika Birləşmiş Ştatlarında geosiyasi səhv olaraq qəbul edilə bilər. Statın sonu. Qeyd edək ki, ötən gün Biden və Putin arasında görüş keçirilib.